Peivəndlənmə dayandırıldı. Bu peivənddə təhlükə aşkarlandı. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Moderna peivəndlərində yad maddə aşkar edilib. Mətbuat az xəbər verir ki, bu barədə Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilir ki, hadisə üzə çıxandan sonra peivənd prosesi dayandırılıb. Nəticədə 163 milyon doza peivəndin tətbiqi dayandırılıb. Məlumatlara görə həmin peivəndlər İspaniyada istehsal olunur. Nazirlik peyvəndə olan insanlara narahatlıq baş verəcəyi halda dərhal həkimə müraciət etmələri barədə xəbərdarlıq edib. Qeyd edək ki, bu peyvənddən bir çox ölkələrdə istifadə edilir. Modernə İspaniya istehsalı olan peyvənddir. Qeyd edək, ölkəmizdə hazırda ən çox Rusiya istehsalı olan Sinovac və Almaniya istehsalı olan Pfizer peyvəndlərindən istifadə edilir. Bəs siz peyvəndləmə prosesinə necə baxırsınız? Mömrə TV olaraq mövzunu diqqətdə saxlayacaq. Bu haqda olan məlumatlardan anında xəbərdar olmaq istəyirsinizsə kanala abunə olub bildiriş düyməsini atmağınız kifayətdir.